İnfo xəbər kanalından hər kəsi salamlayırıq. Bu cür xəbərlərin davamının gəlməsini istəyirsinizsə, kanalımıza abunə olmağı və süjetlərimizi bəyənməyi unutmayın. İndi isə keçək xəbərə. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Şamaxıda şəhid Samir Qaçayevin valideynlərlə görüşüblər. Redaktor Az Azərtaca istinadla xəbər verir ki, Şamaxı rayon icra hakimiyyətinin başçısı Tahir Məmmədov Gənclər Parkında dövlət başçısına parkdakı əsərin Şamaxıda böyüyüb başa çatmış heykəltaraş Samir Qaçayevin əsəri olduğunu bildirib. Prezident İlham Əliyev deyib, bəli, bilirəm. Tahir Məmmədov küləklə sovrulanlar adlanır. Mehriban xanım, sizin diqqət və qayğınızın nəticəsidir ki, bu əsər məhz Şamaxıda qoyuldu. Həm valideynləri, həm bizim hamımız üçün çox gözəl, böyük bir hədiyyədir. Həm də turistlər üçün diqqət çəkən bir əsərdir. Prezident İlham Əliyev. Nə yaxşı ki, burada da bu lövhə var. Buradan keçən görəcək, biləcək ki, müəllif kimdir. Tahir Məmmədov isə bəli deyərək cavab verib. Samir Qaçayevin atası isə diqqətinizə görə minnətdarıq, çox sağ olun deyib. Prezident İlham Əliyev isə sağ olun, siz sağ olun ki, vətən üçün, dövlət üçün belə övlad yetişdirmisiniz. Qəhrəmancasına həlak olub, şəhadət zirvəsinə ucalıb və istedadlı bir gəncidir. Vətənpərvər gəncidir. Siz sağ olun ki, belə övlad böyütmüsünüz. O da canını vətən uğrunda fəda edib. Samir Qaçayevin atası isə çox sağ olun deyərək prezidentə cavab verib. Prezident İlham Əliyev isə təsəlli ola bilər ki, qanı yerdə qalmayıb. O, aprel döyüşləri zamanı həlak olmuşdu. Biz düşməndən onun və bütün digər şəhidlərimizin qanını aldıq. Torpaqlarımızı geri qaytardıq. Böyük zəfər əldə etdik və aprel döyüşlərinin bu zəfərdə də öz rolu var, öz payı var. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bu da onun xatirəsinə özü tərəfindən yaradılmış bir əbədi abidə qalacaq. Rusiya və Ermənistan Xarici İşlər Nazirləri Sergey Lavrov ilə Ararat Mirzoyan arasında telefon danışığı olub. Redaktor Azriya Novosti-yə istinadən xəbər verir ki, bu barədə Rusiya Xarici İşlər Nazirinin açıqlamasında qeyd olunur. Nazirlər Ermənistanla Azərbaycan sərhədində gərginliyə son qoymaq, Cənubi Qafqazda bütün kommunikasiyaları açmaq, regional əməkdaşlıq üçün əlverişli şərait yaratmaq məsələlərinə dair yekdil mövqeyə gəliblər. Həmçinin Ermənistanla Azərbaycan arasında sərhəd insidentlərinin siyasi diplomatik yolla həll istiqamətində səylərə davam etdirməyin vacibliyi vurgulanıb. Ermənistan bloku mitinqlə bağlı qərarını dəqiqləşdirib. Blok sosial şəbəkə hesabında Azadlıq Meydanında 9 noyabrda mitinq keçirəcəyini elan edib. Bundan öncə Ermənistan blokunun rəhbəri, keçmiş prezident Robert Köçəryan küçə mübarizəsinə başlayacaqlarını elan etmişdi. Ancaq bu mübarizəyə erməni xalqının aktiv dəstək verəcəyinə inanmadığını da dolayısıyla bildirmişdi. Onun sözlərinə görə, bundan ötürü xalqı mübarizəyə inandırmaq lazımdır. Qeyd edək ki, 9 noyabr Ermənistanın kapitulyasiya bəyanatını imzaladığı günün bir ili tamam olur. Azərbaycan MiG-29 qırıcıları üçün İsrailin hava-hava raketlərini alıb. Bu barədə məlumatı Telegram kanallarına istinadla erməni mediası tirajlayıb. Azərbaycan Armed Forces kanalı Azərbaycanın birinci Derbi Air aviasiya raketini aldığını iddia edib. Bildirilib ki, raket artıq ordumuzun arsenalına daxil edilib. Birinci Derbi Air Derbi raketlərinin təkmilləşdirilmiş və tam modernləşdirilmiş versiyasıdır. Birinci Derbi Air orta mənzillidir. 100 kilometrlikdəki hədəfi dəqiqliklə məhv etmək gücündədir. Raketin ağırlığı 118 kilogramdır. Döyüş başlığının ağırlığı isə 23 kilogramdır. Bu raketi F-16 CD, F-5, Miraj, JAS-39, Gripen, o cümlədən MiG-21 və MiG-29 qırıcıları daşımaq imkanındadır. Erməni analitiklərin iddiasına görə Azərbaycanın arsenalında Belarus və Ukraynadan alınmış və modernləşdirilmiş 10 MiG-29 qırıcısı var. Qeyd edək ki, hərbi ekspertlər bu raketin imkanlarını yüksək qiymətləndirirlər. Sovetlər dövründə də ermənilər qızıl mədənlərinə yeraltı tunellər açaraq Azərbaycan sərhəddini keçib sərvətlərimizi talayırdılar.
Azərbaycan tərəfi bu barədə özünün münasibətini bildirsə də, o vaxt Moskva bu məsələyə bir o qədər reaksiya vermədi. Bu fikirləri Milli Məclisin Kəlbəcərdən olan deputatı Aqil Məmmədov deyib. Onun sözlərinə görə, lakin bugün yeni sərhədlərin müəyyənləşməsi dəstəqini tapandan sonra təbii ki, bu məsələlərə də yenidən baxılacaq. Əgər sərhədlər pozulubsa, yəni tunellər vasitəsilə Azərbaycan ərazilərinə keçmə varsa, bu məsələlər dərhal öz həllini tapmalıdır. Ermənistan hələ ki, Azərbaycan sərhədlərini tanımır, sülh sazişinə imza atmayıb. Bu məsələ öz həllini tapandan sonra yeraltı sərvətlərimizin qeyri-qanuni mənimsənilməsinin qarşısı alınacaq. Ola bilər ki, yerin üstündə nəzarət var, amma ermənilər və onların havadarları yerin altına tunel çəkərək o ehtiyatlardan istifadə edirlər. Təbii ki, yerin üstündə heç nə görünmür, amma Azərbaycana aid olan ərazilərə bizim sərhəd qoşunlarımız nəzarət edir. Sadəcə bir tanınma məsələsi qalıb, o da həll olunandan sonra digər məsələlər də öz həllini tapmalıdır. G20 samiti çərçivəsində Cənubi Qafqazdakı vəziyyət iki görüşdə müzakirə olundu. Erdoğan-Biden, Erdoğan-Makron. Erdoğan-Biden və Makrona bölgədəki 3+3 formatından bəhs edib və istisna deyil ki, bunun alternativinin olmadığını da izah edib. Vaşinqton Ankaranı Cənubi Qafqazda tərəf kimi qəbul edir və münaqişənin həllindən kənarda qaldıqdan sonra ən azı Türkiyənin üzərindən maraqlarının nəzərə alına biləcəyi imkanını gözdən qaçırmır. Bunun fonunda Bakıda Vaşinqtonla münasibətlərə xüsusi önəm verir. Hərçənd Bidenin bu bölgədə iki istəyini Erdoğanla müzakirə etdiyi ehtimalı da var. Birincisi Zəngəzur dəhlizidir. ABŞ-ın dəhlizdən Şərqi ekspedisiyasında xüsusilə Mərkəzi Asiyaya çıxışı istifadə etməyə planı var. İkincisi 3+3 formatıdır. ABŞ belə bir formatın yaranmasında maraqlı deyil. Bu format Vaşinqtonun bölgəyə müdaxilə imkanını minimuma indirir. Bir kəmər bir yol layihəsində hub rolunu oynayır və bu, ABŞ-Çin mübarizəsində Amerikalıların marağına uyğun deyil. ABŞ üçün 3+3 formatına qarşı istifadə edə biləcəyi əsas kart Gürcüstan, əlavə kart İrandır. Rəsmi Tiflis oyundan kənarda durmağa üstünlük verir, lakin reallıqla hesablaşmalı olduğunu da açıq şəkildə dilə gətirir. Pentagon rəhbərinin Gürcüstana səfəri Tiflisin siyasi orientasiyasını dəyişməməsini hesablanmışdı. Nə qədər düşmən kimi davransalar da, bölgədəki reallıqda ABŞ ve İranın da maraqlarının uzlaşdığı məqamlar var. Bu bölgədə Vaşinqton-Tehran ortalığının lobby qrupları, xüsusilə erməni lobbisi üzərindən həyata keçirildiyi istisna deyil. İranın nüvə danışıqları bu məsələdə həlledici rol oynaya bilər və Vaşinqtonun G20 sammitindən sonra nüvə probleminin diplomatiya yolu ilə həllinin tərəfdar olması haqda açıqlaması da Tehranı ünvanlanmış mesaj xarakteri daşıyır. Vaşinqton onu da anlayır ki, regional əməkdaşlıq platforması 3+3 formatında olmasa belə 2+2 formatında reallaşa və bölgədə kommunikasiyanın açılması gələcəkdə digər iki ölkəni, Gürcüstan və İranı da bu formata sövq edə bilər. Bu baxımdan bölgədə üzərində maraqlarının təmin edilməsi üçün Türkiyə ilə münasibətlərə də önəm verir. Erdoğanın New York görüşündən fərqli olaraq, Roma görüşündən sonra Bidenlə bağlı müsbət açıqlanması tərəflərin bir çox məsələdə olduğu kimi Qafqaza da anlaşdığı fikrini gücləndirir. Vaşinqtondan fərqli olaraq, Parisin bölgədə əli daha zəifdir. Xüsusilə müharibə vaxtı Bakı ilə körpüləri yandırması indi vəziyyəti Fransanın əleyhinə çevirir. Və Macronun Erdoğanla Cənubi Qafqası 3+3 formatına müzakirə etməsi Fransanın da istəməsə belə bölgədə Türkiyədən böyük ölçüdə asılı olduğunu anlamasından qaynaqlanır. Hər iki görüş və müzakirələr Vaşinqtonda da Parisdə də münaqişənin bitdiyi reallığının qəbul edilməsi kimi də qəbul edilə bilər və bu, hələ də gündəmdə saxladıqları Minsk qrupunun yalnız Bakının istədiyi istiqamətdə post-müharibə prioritetləri çərçivəsində işləyə biləcəyi reallığını da gücləndirir. Son dövrlər Rusiya və Ukrayna arasında münasibətlər kifayət qədər gərginləşib. Ukraynanın Türkiyədən alınan Bayraktar TB2 plası ilə separatçıların mövqeyinə zərbə endirməsi göstərən videodan sonra Rusiya-Ukrayna sərhədinə ağır hərbi texnikaları cəmləşdirməyə başlayıb. Bugün Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov bildirib ki, Kiyev öz təxribatçı hərəkətləri ilə Moskvanın güc tətbiq etməsinə sövq etməyə çalışır. Yeni Sabah Azla fikirlərini bölüşən Sosial Tədqiqatlar Mərkəzinin baş məsləhətçisi politolog İlyas Hüseynov bildirib ki, Ukrayna və Rusiya arasında faizda hansısa silahlı toqquşmanın olacağı istisna edilmir. Bu gün aprel ayında da Ukrayna sərhədinə Rusiya tərəfi çox güc
cür texnika cəmləşdirmişdi, lakin hazırki proseslərdə daha çox Türkiyə istehsalı olan Bayraktar TB2 PUA-larının həyata keçirdiyi bir sıra əməliyyatlar sonrası yayılan video görüntülər yeni mənzərəni ortaya çıxardır. Həmçinin Rusiyanın Kivdə yenidən müharibə çağırışları səslənir, bu sahədə müzakirələr təşkil olunur. Ekspertlər müxtəlif açıqlamalar verirlər. Müharibə ehtimalları da artmaqdadır. Siyasi analitik əlavə edib. Ukrayna silahlı qüvvələri PUA-larının Donetsk və Lugansk vilayətlərindən həyata keçirildiyi kəşfiyyat uçuşları Rusiyanı ciddi şəkildə narahat etməyə başlayıb. Çünki türk PUA-lar özünü effektiv tərəfdən göstərə bilib. Bu, Rusiya üçün Ukrayna cəbhəsində məğlubiyyətlə nəticələnə bilər. Rusiya həm Ukrayna ilə sərhədə güclü texnikasını cəmləşdirməklə əsirə nümayişini həyata keçirdir. Digər tərəfdən həyati vacib olan Ukrayna istiqamətində məğlub olmaq istəmir. Politoloqun sözlərinə görə Qərbində bu sahədə müxtəlif çağırışları var və Romada keçirilən G20 sammitində Ukrayna məsələsi müzakirə olunub. Təsadüfi deyil ki, Macronun həm də Bidenin Erdoğan ətrafında toplaşması, eləcə də Bidenin Erdoğana əsgəri salam verməsi elə bu qəbildən olan gərginliyin tərkib hissəsidir.